Salam əziz izləyicilər, 7-ci siniflər. 7-ci e, siniflər üzrə bilirsiz ki, yeni e, dərslik gələcəydi. Biz onu gözləyirdik. E, hal-hazırda yeni dərslik, yəni PDF şəklində əlimdədir və e, ona görə istəyirəm ki, artıq videolarıma başlayım. E, videonu izləməmişdən qabaq bax elə baxırsızsa, hal-hazırda izləyisənsə, orada bir like düyməsini basıb sonra izləməyə davam eləyin zəhmət olmasa çünki like çox olduqca video daha geniş izləyici kütləsini əhatə edəcək. Başlayaq deməli uşaqlar. Bu ilki ümumiyyətlə dərslik bütün digər dərslik enerlilərini geridə qoydu nə mənada? Ehtimalla başladı. Yəni ehtimal statistika ilə başladı. Baxın gəlin göstərək fikir verim birinci bölmə statistika ehtimal. Biz e, yadınızdadırsa e, hər il dərsin sonunda bu dərsləri keçirdik. Hal-hazırda isə əvvəldə veriblər və birinci bölmənin birinci dərsi məlumatın toplanmasıdır. Gəlin ümiyyətlə baxaq ki, nədir? E, məlumatın toplanması üçün uşaqlar nə lazımdır? Bax bu 3 e, bu 3 qaydaya əməl etmək lazımdır. Necə? 1. müşahidə aparırıq, müşahidə aparırıq. Müşahidə aparmaqla deməli ümumiyyətlə hər hansı bir hadisəni araşdırmaq üçün əvvəlcə məlumat toplamaq lazımdır. Bəs məlumat necə toplanır? Məsələn, müşahidə aparmaqla Müşahidə aparmaq üçün burada bir nümunə veriblər bizə. Müşahidə bilirsiz nədir? Yəni kənardan durub müşahidə edirsən. Kənardan durub nə isə izləyirsən və onun haqqında məlumat toplayırsan. Məsələn, deyir ki, həkim xəstənin temperaturunu 8 saat ərzində hər 2 saatdan bir ölçür və aşağıdakı nəticələri alır. Deməli, həkim sadəcə gəlir, xəstənin temperaturunu ölçür, gedir, ölçür, gedir. Sonra o məlumatları əlində bağ bir əsas kimi götürür. Bizim məsələn, məlumatlarımız budusa, həkim haqqında, həkim xəstə haqqında hər hansı bir qənaətə gəlir. İkinci təcrübə. Təcrübə nə deməkdir? Hər hansı bir məsələn, hadisəni reallaşdırmaqla Oradan bir məlumat alırsan. Reallaşdırmaq, məsələn, buna da bir nümunə çəkiblər. Deyir ki, tutaq ki, əkinçi müxtəlif növ buğda toxumlarını məhsuldarlığını yoxlamaq istəyir. Məsələn, axı buğdanın da növləri var və əkinçi e, bilmək istəyir ki, mən məs hansı növ buğdadan əksə mənə daha sərfəli olar, daha məhsuldar olar. Və fikir verirsinizmi, müxtəl üç müxtəlif e, sahədə əkir və onu ə məlumatını topluyur. Bax bu olur təcrübə sırf özü təcrübə əldə edir. Sorğu isə bu əslində sorğu demək olar ki mən deyərdim ki geniş gəlmiş və asan başa gələn bir araşdırmadır necə? Sadəcə hər hansı bir hadisə və ya xəttən nə bilmə hansısa bir iş haqqında məlumat əldə etmək istəyirsənsə Səncə sorğu keçirdirsən, sorğuda da müəyyən suallar verirsən. O sualların cavabları əsasında müəyyən edə bilirsən. E, məsələn, baxın burada da bir e, sizə nümunə çəkiblər. Tutaq ki, şagirdlər arasında məktəbdə hansı idman növü üzrə dərnək yaradılması? Deməli, dərnək yaratmaq istəyirlər, amma məhz hansı dərnəyi yaradacağını bilmirlər. Bu zaman e, hansı dərnək yaratmaq istəyirlərsə O hansı dərnəklər yaratmaq istəyirsə, o barədə suallar verirlər. Məsələn, məktəbdə hansı idman növü üzrə dərnək yaradılmasını istəyirsiniz? Tutaq ki, şagirdlər arasında. Biri deyir, məsələn, futbol, biri deyir, şahmat və s. Sonra ikinci sual. Bəs bu dərnəyin yaradılması ehtiyac varmı? Yəxtə ehtiyacı nədir? Bu idman növünün yaradılması üçün avadanlıq varmı? Dərnəyin hansı vaxtlarda təşkilini düzgün hesab edirsiniz? Uh-huh. 100 ilə 200 arasıdır. Tən orta şəkildə düşdüyünə görə biz bunu 150 götürə bilərik. Və nə qədər çoxdur? Nə deməkdir uşaqlar? 400-dən çıxacaqsan 150-ni. Qalacaq nə? 250. Bəbəndə hansı ayda ən az maşın satılıb? Ən az bitib bax bu. Lap aşağıda dayanan yanvar ayındır. Deməli bunun cavabı yanvar. 5 ay ərzində nə qədər maşın satıldığını müəyyən edim. Deməli 5 ay ərzində nə deyəcəksiniz? Sadəcə yanvarda nə qədərdir? Tutaq ki 50, düzdür? Çünki orta hissəyə düşür. Fevralda nə qədərdir? 200-ə yaxındır. Tutaq ki 190. Martda 100, apreldə nə dedik bayaq, 150, mayda isə 400. Siz sadəcə bunları toplayacaqsınız. Anıqmı elək? 3-cü tapşırıqla. E idman mərkəzində idman mərkəzinin rəhbəri 35 nəfər yeniçətmə arasında onların sevimli məşğuliyyətləri arasında xoğu keçirmək və cədvəldə veriləyə kimi cavablar almışdır. İndi baxaq nə istəyir bizdən A bəndi. Hər məşğuliyyətlə neçə nəfər yetinmə məşğul olur? Gəlin baxaq. Məsələn şahmatı soruşaq. Gəl nömrələyək də. Digər 1 şahmat. 2 şahmat, şahmat. E, ağlarım da içində var desən, 3 e, şahmat. 4 Şahmat başqa yoxdur ki. 5. Aha. Yəqin ki gözümdən qaçmadı, 5 dənə. Deməli şahmat yazırsınız 5, necə qıraqda yazırsınız şahmat 5. Sonra dram dərnəyi yenə sayın. 1 dram dərnəyi, dram dərnəyi. əm ixtiram dərnəyi 2. İxtiram hə, dərnəyin yazdığı qarşısında 2 bu şəkildə yazacaqsınız, asandır. İdman mərkəzinin rəhbəri məhdud vəsait səbəbindən bir neçə proqramı ləğv etmək fikrindədir. Sizcə o hansı proqramı ləğv edəcək, izah edin. Əlbəttə ki, siz də məndən razı olarsınız ki, hansı ki daha az səs toplayıb o dərnəy mütləq mütləq deyəndə ki, yəni ləğv etmək istəyirlərsə, lər ediləcək. Gördə baxaq, ardıcıl 7 gün ərzində Azərbaycan bölgələrindəki hava durumu haqqında məlumat toplayın. Hə, indi burada bunu siz uşaqlar özünüz eləyəcəksiniz. Nəyə görə? Çünki burada fikir verin, özünüz hansısa bir Google-dan və yaxud da qəzetlərdən, və yaxud da hansısa bir internet saytlarından məlumat toplamağınız. 5-ə baxaq. Ə, məlumat şəkil 2-dəki cədvəldə təqdim edilmişdi. Artıq ə, məsələn, o məsələyə uyğun isə bu şəkildə məlumat toplanıb verilib. Nə deyir? Ə, deməli, Zəngəzur dağlarında orta illik yağıntının miqdarı ə, Kür Araz ovalığındakı yağıntıdan 10% azdır. Zəngəzur dağlarında orta illik yağındı miqdarını müəyyən edin. Baxaq. E, deməli, kür əraz. Kür ərazı tapırıq 400. Zəngəzurda 400-dən 10 faiz azdır. Yəni 400-dən çıxıram 400-ün 10 faizini. 400-ün 10 faizi yəqin ki, artıq siz də hesablaya bilərsiniz ki, 10 faizə hesablayanda sadəcə 10-a bölürlər. 40. Cavab necə elədi? 360. B bəndidir. Cədvəldə Azərbaycan aid yerlərdə orta illik yağıntı neçə millimetrdir? Azərbaycan aid yerlərdə orta illik yağıntı neçə millimetrdir? Yəni Azərbaycanə burada Havay adalarını çıxacaqsınız, uşaqlar, Cənubi Amerikanı çıxacaqsınız və ə, bunlar hamısı bizə aiddir. Ona görə sadəcə sizin işiniz şular. Bax, burada Azərbaycan aid olan ərazilərdə bunları verilənləri toplamaq. Bir də zəng Zəngəzur burada sual veriblər, biz amma onu artıq tapdıq, üsüz atmış. Və bunu da toplayacaqsınız, Fəsal. Yəni bu ikisinin cavabını toplamayın. C bəndində hava adaları və Atakama səhrasında orta illik yağantının miqdarı nə qədər? Çox asan bir sualdır. Hava adalarında Oniki min Potakamada 5 sadəcə toplayacaqsınız və sonu. Şuşadakı orta 50 yağıntı miqdarı Talış dağları nöqtələrindəşindən hansı hissəsini təşkil edir? Aha, Şuşada nə qədədir? 800. Yazıram 800. Nəyi soruşur? Talış. Talış nə qədədir? 1500. Hansı hissəsini təşkil edir? Aşağılar. Sadəcə bax bucür kəsr yaradırsınız. Yuxarıda 1-ci verilən, yəni Şuşa Məxrəcdə isə ikinci verilən, yəni talış. Əlbəttə ki, 2 sıfırlar gedir, qalır 15-də 8. Bu qədər uşaqlar birinci mövzunun izahatı, e, güman edirəm ki, köməyiniz çatacaq, yenidirəm. Hər e, izləyici bir like atsa, bəs olar. E, i̇nşallah gələn dəfə ikinci mövzu məlumatın toplanmasıdır və e, like atıb izləyici sayı çox olsa, yəni baxış sayı çox olsa, tezliklə bu dərsdə gələcək. Kommentlərdə də fikirlərinizi, təkliflərinizi bildirməyi unutmayın. Sağ olun.